Hər vaxtınız xeyir, Real intervyudasınız. Mədəniyyət paytaxtı olan Şuşaya ölkəmizdə fəaliyyət göstərən 46 dövlətin səfir və müvəqqəti işlər vəkili, həmçinin 50-yədək diplomatik korpusun və xarici təşkilatların nümayəndələrinin səfərləri təşkil olundu. Bundan əvvəl də onların işğaldan azad olunan ərazilərə mütəmadi olaraq səfərləri təşkil olunub, lakin bu miqyasına görə ən böyük səfər hesab olunur. 46 dövlətin səfirləri arasında ATT Minsk qrupuna həmsədirlik edən ölkələrin, yəni Amerika Birləşmiş Ştatları, Fransa və Rusiyanın səfirləri gözə dəymədi. Bu mövzunu təbii ki, müzakirə edəcəyik. Beləliklə, Diplomatiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Gənzadə ilə birlikdə müzakirə edəcəyik. Xoş gördük, Çingiz müəllim. Xoş gördük. Çingiz müəllim, az öncə qeyd etdiyim kimi, sizcə ATT-in həmsədr ölkələri, yəni Amerika Birləşmiş Ştatları, Rusiya və Fransanın səfirləri bu səfərdə niyə iştirak etmədilər? Bilirsiniz, bu suala cavab tapmaq, yəni əgər düzünə cavab versək, çox qısa və konkret cavab verə bilərik ki, görünür bizim 44 günlük azadlıq müharibəsi dövründə öz müstəqilliyimizi bərpa etməyimizi ATT-in Minsk qrupu və onun üzv dövlətləri həzm eləyə bilmirlər. Amma müxtəlif baxışlar, müxtəlif iradlar və fikirlər söyləmək olar və qeyd etmək istəyirəm ki, yəni heç cür bəraiti yoxdur bu cür addımın. Əslində, bu təəssüf edici və düşündürücüdür və qəbul olunan deyil. Yəni, həmsədir ölkələrin səfirlərinin bu cür təşəbbüsə qoşulmaması və özlə bu 3-5 dövlətin deyil, 46 dövlətin diplomatik korpus rəhbərlərinin iştirak etdiyi Ümumdünya Səhiyyə Təşkilatının nümayəndəsinin və Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığının nümayəndəsinin iştirak etdiyi bir tədbirə qatılmaması başa düşülən deyil. Və bilirsiniz, bu proses, bu addım daha doğrusu onu göstərdi ki, onların missiyası bölgədə sülhə xidmət etmir. Necə ki, biz 30 ilə yaxın, yəni bir 28 ildə ATT-in Minsk qrupunun fəaliyyətini görürdük və onu zaman-zaman tənqid edirdik. Artıq mən elə hesab edirəm ki, bu bir son həddir. Yəni, bunlar içərilərində saxladıqları bu kini, bu haqqı müdafiə etməməyi, haqqın yanında olmamağının ən bariz nümunəsini məhz bu cür səfərdən imtinadan, yəni imtina etməklə göstərdilər. Mən bir şey deyim, axı bu həm bir siyasi səfər olmaqla bərabər, həm də mədəni səfər idi. Çünki Şuşa dünya mədəniyyətinin bir incisidir və Azərbaycanın mədəniyyət paytaxtıdır. Və bu həmsədir dövlətlər bura həm mədəniyyətə hörmət əlaməti olaraq, həm Azərbaycan xalqına hörmət əlaməti olaraq və eyni zamanda beynəlxalq hüquqa hörmət əlaməti olaraq Şuşaya getməli idilər. Onlar Şuşaya gedib nəyi görəcəkdilər? 30 ildə özlərinin, yəni bu prosesin özünün başının altına yastıq qoymaqla uzatmaq, status quo-nu saxlamaqla və Azərbaycanı daha çox Qarabağdan uzaqlaşdırmağa xidmət edən siyasətlərinin nəticəsində ermənilərin Azərbaycan xalqının milli və mədəni irsinə vurduğu zərbələri görəcəkdilər, vandalizmi görəcəkdilər və faşist Almaniyasının 2. Dünya müharibəsində törətdiyindən də qat-qat artıq vandal hərəkətləri görəcəkdilər və həqiqəti görəcəkdilər. Amma niyə getmədilər? Niyə getmədilər və konkret olaraq hər şey adı ilə çağırmaq lazımdır? Deməli, bizim qələbəmizi həzm eləyə bilmirlər. Amma onlar başa düşmürlər ki, onların bu addımı bölgədə sülhə xidmət etmir. Məhz bu cür yanaşma, siz bilirsiniz ki, Azərbaycanla Ermənistan arasında hələlik onun noyabr sazişinə görə atəşkəs rejimidir və sülh müqabiləsi imzalanmayıb, sərhədlərimizin demarkasiyası və delimitasiyası prosesi başa çatmayıb, üç tərəfli komissiya işləyir və Rusiyanın sülh məramlarının da Qarabağda müvəqqəti olması məhz iki xalq arasında münasibətlərin, xoş münasibətlərin yaranmasına güya xidmət edən, sülhə xidmət edən bir planla ora gəldikləri qeyd olunduğu halda bəs bu cür səfərlər nə üçün bu cür səfərlərdən imtina olunur? Bu başa düşülən deyil. Bu demokratiya ziddi. Bu insan haqlarına ziddi. Bu diplomatik etiket normalarına və etikasına ziddi və diplomatiyadan söhbət gedirsə təbii ki, bu həm də beynəlxalq hüquqa ziddi. Və mən sizə deyim ki, bu cür münasibət ölmüş və yaxud da ki, can verməkdə olan ATT-in Minsk qrupunu dirsətmək istəyən qüvvələrə elə bu üç ölkənin özünə də bir daha zərb oldu. Öz əlləri ilə zərb oldu ki, biz ATT-in Minsk qrupundan heç vaxt ədalətli bir yanaşma gözləyə bilmərik.
Çingiz Bey, ümumiyyətlə bu məsələ ilə bağlı bir çox politologlar, ekspertlər hesab edirlər ki, ümumiyyətlə Minsk qrupu ləğv edilməlidir. Siz necə düşünürsünüz? Ümumiyyətlə bundan sonra onlardan bir gözlənti ümumiyyətlə uma bilərikmi biz? Qətiyyən. ATƏT-in Minsk qrupu dirilməyə çalışır və siz xatırlayırsınızsa, möhtərəm prezidentimizin 44 günlük müharibədən sonra ATƏT-in Minsk qrupunun öz təşəbbüsü ilə prezidentlə görüşü zamanı cənab prezident çox açıq şəkildə dedi ki, mən sizi dəvət etməmişim. Və siz nə üçün gəlmişsiniz və müharibə dövründə haradaydınız? Və biz görürdük ki, ATƏT-in Minsk qrupu üzv dövlətləri hansı oyunlar çıxardırlar? Rusiyadan silahlar gəlirdi Ermənistana. Fransa prezidenti hansı cür zənfəşanlıqla bu prosesi dayandırmağa çalışırdı? Və yeri gəlmişkən mən bir şey deyim ki, 44 günlük müharibə dövründə ATƏT-in Minsk qrupunun həmsədir dövlətlərinin təşəbbüsü ilə onlar bilirsiniz ki, BMT-nin Təhlükəsizlik Şurasının 5 daim üzvlərindən üçüdürlər. Onların təşəbbüsü ilə Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının iclasının çağırılması təşəbbüsü qaldırılmışdı və çox şükürlər olsun ki, cənab prezidentin uzaq görən siyasəti, üzv olmayan dövlətlərin hazırki sədri olaraq bu dövlətlərlə qurduğu xoş münasibətlər, özünün şəxsi reytingi və eyni zamanda bəzi dövlətlərin də beynəlxalq hüquqa hörməti nəticəsində Böyük Britaniya məsəl üçün o səs vermənin əleyhinə getdi və toplantının keçirilməsinə və belə bir iclası çağırılmasına nail ola bilmədilər. Nəyi çağıracaqdılar? Nə demək istəyirdilər? Azərbaycan ordusuna dur demək istəyirdilərmi? Azərbaycan dövlətinin Birləşmiş Millətlər Təşkilatına 92-ci ildə qəbul olduğumuz zaman bizim sərhədlərimizin çərçivəsində, ərazi bütövlüyümüz çərçivəsində qəbul olmuşuq. Bu sərhədlərimizi bərpa etmək istəyirik məqsədinə bunlar mani olmaq istəyirdilər. Yəni, ATƏT-in Minsk qrupunun həmsədir dövlətləri bizim azadlıq müharibəsi dövründə Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının iclasını çağırıb qələbəmizə əngəl törətmək istəyirdilərsə, biz bundan sonra bu qrupdan nə gözləyə bilərik? Mən elə hesab edirəm ki, ATƏT-in Minsk qrupu tarixin arxivinə çevrilib və ATƏT-in Minsk qrupunun davranışı və eyni zamanda bax bu axırıncı həmsədir dövlətlərin bu cür davranışı ümumiyyətlə diplomatiyada və beynəlxalq hüquqda barışdırıcı missiyanın özünə zərbə vurdu. Çünki ATƏT-in Minsk qrupu tərəfləri barışdırmaq üçün güya münaqişənin həlli üçün fəaliyyət göstərdi. Amma onların bu 27-28 illik fəaliyyəti və son olaraq 3 səfirin bu cür davranışı beynəlxalq hüquqda və beynəlxalq aləmdə deməli, bu cür münaqişələri tənzimləmək istəyən barışdırıcı missiyaların özlərinin də imicinə böyük zərbə vurmuş oldular. Çingiz müəllim, bunların bu addımını diplomatiyaya zərbə kimi dəyərləndirdiniz. Ümumiyyətlə, bəs bu ölkələrə qarşı bundan sonra Azərbaycan tərəfi hüquq çərçivəsində hansı addımlar atmalıdır? Bilirsiniz, Fransanı çıxmaq şərti ilə Azərbaycan, Rusiya və Amerika ilə tərəfdaşlıq münasibətindədir və xüsusilə mən qeyd etsəm ki, 28 may Respublika günü münasibəti ilə ABŞ-ın yeni prezidentinin cənab prezidentə ünvanladığı məktubda da bu məsələlərə toxunulur. Amma belə olan halda onların bu cür davranışı təbii ki, başa düşülən deyil və Bidenin cənab prezidentə məktubunda da iki hökumətin əlaqələri nəticəsində iki ölkə xalqları arasında dostluq münasibətlərinin inkişaf etdirilməsi məqsədi güdüyü qeyd olunur və təqdirə layiq hesab olunur. Amma mən elə hesab edirəm ki, onların son bu addımı iki dövlət arasında və eyni zamanda üç dövlət və bir Azərbaycan arasında münasibətlərə yenidən baxılmasına gətirib çıxardı. Düzdür, böyük dövlətlərdir, Rusiyadır, Amerikadır. Biz təbii ki, onlarla hansısa bir formada desək ki, tamamilə silib onlarla münasibətləri kəsmək bu qeyri-mümkündür. Amma hər halda biz arxa çevirdiyimizi biləcəyik. Çünki biz 44 günlük müharibə dövründə dostlarımızın və düşmənlərimizin kimlər olduğunu başa düşdük və onlar əgər bu səfərdə olsaydılar, necə ki, səfirlər orada halal çörək kəsdilər və bu halal çörəyi də kəsmiş olsaydılar, biz onda bilərdik ki, onlar Azərbaycanla doğrudan səmimi və qəbul olunan formada ikili standartlardan kənar münasibətlər qurur və halal çörək kəsirlər. Çörək kəsməkdən imtina etdilər. Ona görə biz münasibətlərə yenidən baxmalıyıq. Bax, bilirsiniz, mən bir şeyi başa düşə bilmirəm. ABŞ-Amerika münasibətləri olduqca gərgindir, hətta bir-birlərini prezidentlər təhqir edir, ölkələr düşmənçilik mövqeyində
dediler ve diğer Avrupa İttifakı'nda bura koşublar ve Ermenistan'a Rusya'ya karşı ciddi sanksiyalar tətbiq olunur. Səbəb nədir? Kırım işğaldan azad olunsun. Dinestir yanı Moldavya'daki işğal arası azad olunsun. Cənubi Osetiya ve Abxaziya Osetiya işğaldan azad olunsunlar. Ve belə olan halda işğal olunan ərazilərə münasibətdə bir dövlətə karşı düşmənçilik mövqeyi güdən bir dövlət Qarabağa münasibətdə iki münaqişəli dövlət birləşirlər və vahid nöqtədən çıxış edirlər. Mən başa düşə bilmirəm, bunların erməni sevgisi hardadır. Bu 1 milyon, 2 milyon, 3 milyonluq erməni nə böyük bir xalqdır ki, dünyada nəyə imza atıb ki, hansı göstəricilərinə görə bu dövlətlərin sevimlisi olublar. Düzdür, onlar öz ölkələrinin daxili siyasətlərinə hesablaşan məntiqsiz addımlar atırlar. Ölkənin rəhbərliyi, Xarici İşlər Nazirliyi bir cür deyir, sonra baxırsan ki, Kongres və Nümayəndələr Palataları başqa cür deyil. Ölkə mətbuatı hansı hökumətin təsiri altındadır, başqa cür yazılar yazırlar. Yəni, ikili standart budur. Deməli, halal bayaq dediyim çörək kəsmək istəmirlər. Axı, əgər belə olsaydı, bu 306 Qarabağda məhv edilən və yaxud da girov götürülən erməni tankları hardan gəlmişdi Qarabağa? İskəndər M raketi hardan gəlmişdi Qarabağa? Rusiya 2016-cı ildə 4 günlük bizim o qələbəmiz dövründə, işğaldan xeyli əraziləri azad etdiyimiz dövründə Rusiyanın xahişi ilə biz dayandıq. Yəni dayandırıldı və prosesi güya onlar tənzimləyəcək və s. 4 il keçdi. 4 ildə nə gördük? Yeni yüzlərlə tank, yeni İskəndər raketləri və müharibə dövründə qeyri-legal şəkildə Rusiyadan erməni əsilli işbazların vasitəsilə Ermənistana və oradan da Qarabağa silahların daşınması. Deməli, yenə də deyirəm, halal çörək kəsmək istəmirlər və bizim münasibətlərə bu istiqamətdə təbii ki, yenidən baxacaq və səfirlərin bu hərəkəti, bayaq qeyd etdiyim kimi, bu təkcə səfərdən imtina deyil. Həm Azərbaycan hökumətinə, həm Azərbaycan xalqına qarşı bir, belə deyək, qeyri-etik bir davranışdır və bu qəbul olunmazdır. Əgər onlar doğrudan bölgədə sülhə xidmət etmək istəyirlərsə, ermənilərin törətdiyi vəhşilikləri və vandalları öz gözləri ilə görüb ona qiymət verməlilər və bunun gələcəkdə təkrar olunmaması üçün sülh sazişinin imzalanmasına gedən yolda o töküntüləri, nə bilim mən, qanqalları təmizləməlidir. Amma əksinə onlar mane olurlar və bu cür addımları ilə mane olmağa çalışırlar. Fransanın bu məsələdə mövqeyi əvvəlcədən bəlli idi. Yerdə qalır Amerika Birləşmiş Ştatları və Rusiya. Çingiz müəllim, mən ümumiyyətlə bu iki dövlətlərlə münasibətlərə diqqət istəyirəm. Çəkək, bayaq özünüz də qeyd etdiniz, Azərbaycanla müttəfiqlik əlaqələri həmişə bu iki dövlətlə yəni normal olub. Xüsusilə də mən bu məsələni Rusiyanın üzərinə gətirmək istəyirəm. Həm qonşu ölkə kimi, həm də ki, müttəfiqlik əlaqələrimizin ən yüksək ölkələr kimi. Ümumiyyətlə, son 10 illiklər ərzində Rusiya diplomatiyasında ilk belə bir addım atıldı. Ümumiyyətlə, vətən müharibəsində yanımızda olan Rusiya niyə görə azad olunmuş ərazilərdə səfərlərin belə də təşkil olunmasında səfir belə bir addım atdı? Bilirsiniz, mən elə hesab edirəm ki, Qərb Rusiyanı sıxdıqca, sanksiyalar tətbiq etdikcə Rusiyanın gücü yavaş-yavaş tükənir və o Qərblə münasibətləri hansısa bir formada tənzimləmək istəyir. Baxın, Biden Rusiya prezidenti Vladimir Putinə qatil dedi. Bu, təbii ki, diplomatiyada qəbul olunmayan bir ifadədir. Amma Putin onunla görüşməyə məcbur oldu və görüşdülər. Niyə? Çünki Rusiyanı çox sıxırlar. Və indi də görünür Fransa və Amerika, çünki siz bilirsiniz ki, həm Fransada, həm Amerikada erməni əsilli orada yaşayan insanların sayı 100 minlərlədir. Daxili auditoriyaya hesablanmış təzyiqlər var və seçkilərə hesablanmış təzyiqlər var. Onlar da görünür, Rusiyadan xahiş edirlər ki, bu məsələdə həmrəy olsunlar və gələcəkdə hansısa bir güzəşlər onlar üçün oluna bilər, sanksiyalar məsələsində və s. Və bayaq dediyim kimi, düşmənləri Qarabağ məsələsinə münasibət birləşdirir. Özü haqsız yerə birləşdirir. Çünki onlar beynəlxalq hüquqa hörmət etsələr, Azərbaycan ərazi bütövlüyünü bərpa eləyib. Düzdür. Bayaq siz qeyd etdiniz ki, Rusiya 44 günlük müharibədə Azərbaycanın yanında oldu. Mən bu cür deməzdim. Rusiya 44 günlük müharibədə beynəlxalq hüquqa biraz hörmət etmiş oldu. Və biraz beynəlxalq hüququn yanında oldu və Putinin o dövrdəki açıqlaması, yəni o yadınıza bir daha salım tamaşaçıların yadına ki, o dedi ki, müharibə Azərbaycan ərazisində, Azərbaycan torpaqlarında gedir və kollektiv təhlükəsizlik müqavilə təşkilatının bu məsələyə müdaxiləsi yol verilməzdir. Yəni o bizim ərazi bütövlüyümüzü tanıdı və işğaldan azad etmək haqqımızı tanıdı. Və bu da beynəlxalq hüquqla tənzimlənir və BMT-nin nizamnaməsinin 51-ci maddəsində elə bu nəzərdə tutulur. Yəni beynəlxalq hüquqa hörmət etmək
getdi. Amma sonra sülh məramlarının hərəkəti, elə bugün məhkəməsi keçirilən terrorçuların məhz Laçın dəhlizi ilə sülh məramlarının xeyir duası ilə 62 nəfərin hadruta gətirilməsi, hələ bu bizim bildiyimiz və həbs etdiklərimizdir. Həbs etmədiyimiz sonradan o tör-tökküntülərin qaçıb getdikləri var. Ondan sonra Rusiya sülh məramlarının öz funksiyalarına zid hərəkət və davranışlarını biz Qarabağda görürük və s. Mən, yəni bilirsiniz, bu bayaq dediyim kimi bu standartlar ikili, üçlü və s. ola bilər. Bir tərəfdən dövlət bir cür deyir, digər tərəfdən komanda verir, mətbuatı başqa cür və dövlətin də siyasətinə zid və başqa xalqın haqqını yeyərək məqalələr yazır, yazılar yazır. Bir tərəfdən tutaq ki, senat nə isə qəbul eləyir və deyirlər ki, o müstəqil üçüncü bir hakimiyyətdir, tutaq ki, o hökumətin xarici siyasətidir. Siyasətini ifadə etmir, amma seçilmiş insanlar başqa cür qətnamələr qəbul edirlər və Azərbaycana qarşı qərəzli qətnamələr qəbul edirlər. Ona görə mən elə hesab edirəm ki, biz bu dövlətlərə qarşı münasibətdə, xarici siyasətdə hansısa bir ehtiyatlı bir daima prizmadan çıxış etməliyik və tam arxeyin olmaq olmaz. Mən yenə də deyirəm, bu dövlətlərə və ATƏT-in Minsk qrupuna tam arxeyin olmaq olmaz. Ümumiyyətlə, onların bölgədə fəallaşmasının qarşısı alınmalıdır. Ümumiyyətlə, Azərbaycan xalqının iradəsi belədir, bugün sorğu keçirilsə, 100% xalq deyəcək ki, ATƏT-in Minsk qrupu bizə lazım deyil və doğrudan da bizə lazım deyil. Çünki öz imiclərini məhv ediblər. 28 il status quo-nu saxladılar və işğalçıya dəstək verdilər. İşğalçı ilə işğala məruz qalan arasında fərq qoymadılar. Ermənistandan keçməklə Qarabağa gəldilər ki, Azərbaycandan getmək təhlükəlidir və sonra görüntülərdə gördük ki, işğalçılarla və separatçılarla şərab içirlər, yeyib içirlər. Biz bunlardan nə gözləyə bilərik? Ona görə də məhz bu son addımda. Ya bu səfirliklər Azərbaycan xalqına bir açıqlama verməlidir, məntiqli. Çünki onların hərəkətləri də qeyri-məntiqidir, davranışları da qeyri-məntiqidir. Bir gün bir şey deyirlər, sabah başqa şey. Ya xalqa izahat verməlidirlər və bunu əsaslandırmalıdırlar və biz də bunu qəbul etməliyik. Hələ mən kobud formada desəm, üzr istəməlidirlər. Əgər bunu etməyəcəklərsə, onda yəqin ki, biz bu dövlətlərlə və ATƏT-in minus qrupluya münasibətlərə bir daha yenidən baxmalıyıq. Dövlətlərə deyəndə, yəni biz onsuz da əməkdaşlıq və tərəfdaşlıq eləyirik, amma arxayınçılıq prinsipi var, yəni tam arxayın olmaq olmaz. O baxımdan belə hesab edirəm ki, ATƏT-in siz deyən kimi Minsk qrupu tamamilə arxivə verilməlidir və onların fəaliyyəti, indən sonra ümumiyyətlə fəaliyyəti heç nəyə yaramır, necə ki, yaramamışdır. Çingiz mənim, indi biz burada deyirik, onlar ləğv olunmalıdır, arxivə çevrilməlidir. Amma bilmirəm, proseslərin gedişatına fikir vermişsinizsə, onlar yenə də sanki hələ Azərbaycana nəsə umurlar ki, bugün də onlar burada olsunlar, yəni təmsil olunsunlar. Bilirsiniz, onlar öz missiyaları ilə bayaq dediyim kimi belə bir missiyanın özünün imizinə zərbə vurublar. Amma siz bilirsiniz ki, Fransa Ermənistanın sanki ayrılmaz bir hissəsidir. Yəni, Ermənistan Fransanın ayrılmaz bir hissəsidir. Və Fransa da təbii ki, BMT-nin Təhsilat Şurasının daimi üzvlərindən biri və Amerikanın ən yaxın müttəfiqlərindən biri, Avropada söz sahibi olan dövlətlərdən biri müxtəlif kanallarla təsir edirlər. Amma niyə Rusiyaya da təsir etdilər? Çünki onlar hamısı Rusiyaya qarşı birləşiblər. Və necə oldu ki, Rusiya da onlara qoşuldu? Və bir tərəfdən sülh missiyası, bir tərəfdən işğaldan azad olmuş əraziyə gedib erməni vandalizmini öz gözləri ilə görmək istəməmələri. Və bir şeyi yadınıza salım. 1992-ci ildə deməli, Azərbaycan ordusu Xankəndinin lap yaxınlığına gedib çıxmışdı. Və sonra daxili çəkişmələr, idarəçilikdə olan səriştəsizliklər, bu proseslər bizi məqlubiyyətlərə gətirdi, çıxartdı. O vaxtı nə baş verdi? Amerika 97-ci düzəlişi. Bəli. Və biz öz torpaqlarımızı işğaldan azad edirik. 97-ci düzəlişi ortaya atdılar. Aqdı və bugünə qədər də o proses gedir və ilbəil ona möhlət verirlər, dəyişdirirlər, amma tamamilə aradan qaldırılmayıb. Deməli, yenə də işğala qalan, əziyyət çəkən, evlindən, eşindən didərgin düşən və o dövrdə artıq 800 mindən çox, 1 milyona yaxın qaçqın və köçkün olan bir xalqa qarşı bu cür qərəzli bir akt qəbul olundu. Bunun cavabını verə bilirlərsə, versinlər. Nə olsun Biden məktub göndərir 28 mayda bizim müstəqillik günü ilə bağlı. Amma digər hərəkətləri bundan uzlaşmır axı. Və ümumiyyətlə, dünya dövlətləri nə qədər ki, beynəlxalq hüququn yanında olmayacaqlar və beynəlxalq hüquqa da özləri imza atıblar. Onda bax, bu cür həşməzlik, bu cür isti bölgələr və bu cür gözyaşları, təlatümlər və müharibələr olacaq. Beynəlxalq hüquq təkcə böyük dövlətlər üçün deyil, həm də kiçik dövlətlər üçündür. Bu baxımdan mən elə hesab edirəm ki, nə qədər bu məsələ tənzimləməyəcək və BMT də kifayət qədər öz rolunu oynamağa cəhd göstərməyəcək. Bu cür hadisələr olacaq. Çox sağ olun, Çingiz müəllim, gəldiniz və suallarımıza cavablandırdınız. Sağ olun.
Biz ATƏT-in Minsk qrupuna həmsədirlik edən ölkələrin, yəni Amerika Birləşmiş Ştatları, Rusiya və Fransanın Şuşaya səfər etməməsini müzakirə etdik. Studiyamızın qonağı isə Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənzadə idi.